Necə ola bilər ki, erməni snayperi neçə-neçə Azərbaycan əsgərinin, iclimizin qanına əl batmış erməni snayperi öz vətəninə təhvil verilir. Amma torpaqlarımızın azadlığı uğrunda savaşan, Başkənd kimi uğurlu hərbi əməliyyatın, hansı ki bizim müasir hərb tariximizə çox ciddi bir belə deyək də, qızıl hərflərlə düşəsi bir hərbi əməliyyatdır. Müəllifi, memarı Salih Rüstəmov isə bugün məhbəsdə biraq olsun can çəkişsin. Necə olur ki, erməni terrorçusu dövlət rəhbərliyinin siyasi iradəsi ilə öz ölkəsinə qaytarılır, amma torpaqlarımızın azadlığı uğrunda vuruşan Salih Rüstəmov həbsdə can verir. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Müdafiə Təşkilatının həm təsisçisi, hüquq müdafiəçisi Rüfət Səfərov deyib. Hüquq müdafiəçisi ölkədə bütün mümkün hüquqi instansiyaların keçilməsinə baxmayaraq Salih Rüstəmovun hələ də azadlığa çıxmamasını qisasçılıq adlandırıb. Salih Rüstəmli öz qazandığı puldan siyasi məhbuslara, partiyadaşlarına verdiyi üçün hakimiyyətin bu cür qəzəbinə tuş gəlib deyə Rüfət Səfərov əlavə edib. İstansiyalar demək olar ki, effektiv deyil. Vətəndaşın da o instansiyalara etimadı yoxdur. Sadəcə son çarə kimi Avropa İnsan Hüquqları Məhkəməsində çıxış üçün daxili instansiyalar keçməlidir. Və bugün də Salih Rüstəmli 2018-ci ilin may ayında həbs olmasına baxmayaraq, ölkə daxili bütün instansiyaları keçib. İş Avropa İnsan Hüquqları Məhkəməsindədir. Dəfələrlə əfv sərəncamları olubdur. Salih Rüstəmovla bərabər qanunsuz surətdə həbsə salınan şəxslər bugün haqq etdikləri azadlığa qovuşublar, cəmiyyətə yenidən inteqrasiya ediblər. Yaxşı, şərti olaraq hesab eləyək ki, burada dırnaqarası da olsa cinayət var. Cinayətin obyekti eyni. Obyektiv cəhəti eyni, subyektiv cəhəti eyni. Bütün o subyektlərin dairəsi bugün azadlıqdadır. Tək Salih Rüstəmliyə qarşı hakimiyyət hələ də amansız münasibətini sərgiləməkdədir. Bu da ondan qaynaqlanır ki, Salih bəy legal gəlirləri hesabından siyasi məhbus ailələrindən yardım edibdir. Partiyadaşlarına, onların çox ağır maddi sıxıntısında olan üzvlərinə bir qədər kömək edibdir maliyyə. Hökumətin və onun zirvəsinin iddiəsini belə doğurub və Salih Rüstəmliyə qarşı belə bir amansız münasibət sərgilənir. Necə ola bilər ki, erməni terrorçusu, bu vətəndə əsir saxlanılan erməni terrorçusu, dövlət rəhbərliyinin siyasi iradəsi əsasında öz vətəninə qaytarılır? Necə ola bilər ki, erməni snayperi neçə-neçə Azərbaycan əsgərinin, iclimizin qanına əl batmış erməni snayperi öz vətəninə təhvil verilir. Amma torpaqlarımızın azadlığı uğrunda savaşan, Başkənd kimi uğurlu hərbi əməliyyatın, hansı ki bizim müasir hərb tariximizə çox ciddi bir, belə deyək də, qızıl hərflərlə düşəsi bir hərbi əməliyyatdır. Müəllifi, memarı Salih Rüstəmov isə bugün məhbəsdə iraq olsun can çəkişsin. Niyə görə? Bax, bunun səbəbi nədən ibarətdir? Təkcə ona görə ki, Salih Rüstəmli hazırki hökumətin siyasətini qəbul etmirdi. Təkcə ona görə ki, burada saxlanılan erməni əsirləri, o snayper qadın Azərbaycanın hazırki hakimiyyətinə sözün müstəqim mənasında təhlükə kəsb etmirdi. Təkcə ona görə